Meyyatdan salamlar. Efirimizdə mədəniyyət dəqiqələri başlayır. Nizami Kino Mərkəzində Xocalı faciəsi zamanı əsir düşən 19 yaşlı Natiq Qasımov haqqında sənədli film yayımlanıb. 30 ilə yaxındır oğlundan heç bir xəbər tutmayan anası Natiqin film araşdırmaları nəticəsində yayılan son fotolarına baxır. Natiq Qasımov Xocalıda yaşananları televiziyadan izləyib, ailəsindən gizlin Qarabağa döyüşməyə gedib. Ağdamda kilsəni qoruyan Natiq 22 nəfər Xocalı əsirinin həyatını xilas etmək üçün ermənilərə təslim olur. Onun sonraki taleyini sujetdən izləyək. Böyük Britaniyanın istehsalı olan Oğul sənədli filminin çəkilişləri 3 il müxtəlif ölkələrdə davam edib. Filmdə itkin düşən Natiq Qasımovu dindirən erməni hərbiçilərlə, onun əsirlikdə son görüntülərini çəkən italiyalı fotoqrafla müsahibədə yer alıb. Rejissor Karan Sink deyir ki, elə Natiqin hekayəsini fotoqraf Enrico Sarsini ilə görüşəndə öyrənib. He had unpublished photographs of this one incident in the Nagorno-Karabakh conflict. And it was a story that was really interesting because often when people disappear, there's no proof of their disappearance. Yet here we've got not only the battle in which he fought, he surrendered, you know, at the time Sarsini was embedded with the Armenian forces. We also have him being interrogated by the same Armenian forces. So you've got proof of not only his battle, but his interrogation. Proof that these people sitting around him were responsible or would know at least what happened to him afterwards and why he is not surfaced for 30 years. Tədbirdə Natiq Qasımovun ailə üzvləri də iştirak edib. Qardaşı Nofəl Qasımov hər şeyə rəğmən Natiqin bir gün evinə dönəcəyinə inanır. 30 il mənim həyatımda heç nə maraqlı olmayıb. O 30 ildə Natiq, yəni Natiqsiz maraqlı bir dənə mənim həyatım olmadı. Çünki Natiq müharibədə itkin düşəndən sonra neçə illər, yəni nə mənim üzr istəyirəm, uşaqlarım, nə özümüz, ailəmiz, nə bacılarım, heç kim kimsə qol qaldırıb toylarda gülər üzlə oynamamışıq ki, yəni bizim qardaşımız itkin düşür, ola bilər sağdır. Yəni nə vaxtsa kimsə deyib ki, məsələn, toydur, gülməyə üzüm gəlməyib ki, bəlkə öldürüblər. Elə vaxtı olub ki, məsəl üçün, yas yerində deymişəm, ağlamağa deymişəm, yox, bəlkə sağdır. Yəni, onun bu gündə Minyəsevi Şəhətlər Xiyabanda rəmzi qəbir kimi bir dənə şəkil var. Oğul sənədli filmini Park Sinema kinoteatrlarında izləyə bilərsiniz. Rusiyanın Ukraynaya hücumu ona sanksiyalarla geri qayıdıb. Bu qadağalar mədəniyyət sahəsindən də yan keçməyib. Netflix orijinal Rusiya film layihələri üzərində işləməyi dayandırıb. Rusiyanın TASS Xəbər Agentliyi məlumat yayır ki, şirkət Anna K, xüsusi heç nə, ancaq kimi film və serialların həmçinin Aleksandr Petrov ilə olan layihəni tamamilə dondurub. Amerikanın The Walt Disney şirkəti Rusiyada öz filmlərinin nümayişini dayandırıb. Dünyanın ən böyük film və teleseriallarının istehsalı ilə məşğul olan Warner Bros. Şirkəti martın 2-sində Rusiyada keçirilməsi planlaşdırılan Batman filminin premierasını Ukraynadakı humanitar böhrana görə təxirə salıb. Həmçinin kino sahibləri assosiasiyası bildirib ki, kinoteatrlar sanksiyalara görə planlaşdırılan gəlirin 80%-ni itirə bilər. Bakıda Müstəqil Teatrlar Festivalı keçirilir. Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında açılışı baş tutan festivalda 11 tamaşa göstəriləcək. Həmçinin panel müzakirələr keçiriləcək. Mədəniyyət Nazirliyinin dəstəyi ilə baş tutan festival martın 7-sinə kimi davam edəcək. Bu həftəlik bu qədər. Mədəniyyət xəbərlərinin daha çox izləyiciyə çatması üçün yayımı paylaşmağı unutmayın.